Mikroskop gözle görülmeyecek kadar küçük cisimlerin optik veya elektron için büyütülüp araştırmasını temin eden bir cihazdır. Mikroskop alimlerin gözün görmediği kadar küçük cisimler tespit etmesini ve üzerinde işler görmesini temin etmiştir. Bu söz kadim Yunanca küçük ve görmek sözlerinden ibarettir. En erken mikroskoplar 13. əsrdə eyni şüşelerinin geniş istifadə sahəsi ilə məhdud büyütme nisbətinə sahib tək linzli lupa eynəklər olmuşdur. Bunların mikroskopdan daha çox lupa kimi qiymətləndirmək lazımdır. Optik mikroskopunun gerçək ixtiracı haqqında illər boyu bir çox iddia olmasına baxmayaraq, bu hələ də tam məlum deyil. Bunlardan biri Hollandiyalı eynəkçi Zachar Jansen'in 1590-cı ildə optik mikroskopu veya teleskopu icad etdiyi istiqamətindədir. Bir başqa iddia isə Jansen'in rəqibi Hans Lippershey'in eyni zamanda optik mikroskopu icad etdiyidir. Qeyd edim ki, Hans Lippershey 1608-ci ildə ilk teleskop patenti üçün müraciət edən şəxs olmuşdur. Bəzi tarixçilər isə 1621-ci ildə göstərdiyi optik mikroskopu ilə Hollandiyalı innovativ Cornelius de Rebbel işarə edir. Optik mikroskoplar ilk olaraq Avropada 1620-ci illərdə ortaya çıxmışdır. Cornelius de Rebbel tərəfindən 1621-ci ildə Londonda göstərilmiş və bir digəri də 1624-cü ildə Romada nümayiş etdirilmişdir. Galileo Galilei də optik mikroskopun ixtiracı kimi qeyd edilir. 1610-cu ildən sonra teleskopunu milçək kimi kiçik obyektləri görmək üçün fokuslamağa nail olmuşdur. Galileo mikroskopunun çatışmazlığı 60 cm uzunluğundakı teleskopun kiçik obyektləri görmək üçün 180 cm-ə qədər uzadılması zərurəti yaranmışdı. Drebbelin 1624-cü ildə Romada nümayiş etdirdiyi optik mikroskopu gördükdən sonra Galileo öz təkmilləşdirilmiş versiyasını düzəltdi. Galileo öz cihazını Occolino, yəni kiçik göz adlandırmışdı. 1625-ci ildə Giovanni Faber 1624-cü ildə Galileo mikroskopun əsas tutaraq bir dənə düzəltmişdir. Faber Yunanca kiçik mənasına gələn mikron və baxmaq üçün mənasını verən Scopein adında mikroskop adını vermişdir. Başqa bir Hollanda olan Christian Huygens 17-ci əsrin sonlarında binokl olaraq düzəltdi, iki linzalı okulyer sistemi inkişaf etdirdi və bu səbəblə mikroskop inkişafında böyük bir addım atdı. Huygens'in okulyer sistemi günümüzdə hələ də istehsal edilir. Antoni van Leeuwenhoek sadə mikroskopların 16-cı əsrdə hazırda istehsal edilmələrinə baxmayaraq mikroskopun biologiya sahəsində istifadəsini genişləndirən şəxs olmuşdur. Biologiyanın atası olan van Leeuwenhoek'un ev istehsalı mikroskopları çox kiçik ancaq güclü bir linzası olan cisimləri 200 dəfə böyüdə bilən sadə mikroskopları idi. Optik mikroskopun birdən çox linza ilə qurulmasındakı çətinliklər səbəbindən van Leeuwenhoek'un sadə mikroskopları ilə eyni keyfiyyətdə görüntü verə bilməsi üçün təxminən 150 illik optik inkişaf davam etdi. 1850-ci illərdə Tulane Universitetinin kimya professoru John Leonard Riddell ilk əməli binokl mikroskopu icad edərkən vəbanın ən qədim və ən əhatəli mikroskopik araşdırmalarını həyata keçirdi. Əsas mikroskop texnologiyası və optiklər 400 ildən çox müddətdir mövcud olsa da, günümüzdə görülən yüksək keyfiyyətli görüntülərin hasil edilməsi üçün nümunə aydınlatma üsullarının inkişaf etdirilməsi çox daha yaxın bir tarixə malikdir. Avqust 1890-cı ildə August Köhler köhlər işıqlandırmasını inkişaf etdirdi. Bu təhlil onun məsələ ilə cismi işıqlandırma üsulu son dərəcə düz bir işıqlandırma edərək qədim nümunə işıqlandırma üsullarının bir çox metodlaşdırılmasını aradan qaldırmışdır. Köhler işıqlandırılmasının inkişaf etdirilməsindən öncə işıq mənbəyinin görüntüsü, məsələn, bir elektrik filamenti nümunənin görünüşündən çıxırdı. 1953-cü ildə Holland fizik Fritz Czernike fizika Nobel mükafatını şəffaf nümunələrin görünməsini icazə verən faza kontrast işıqlandırması inkişaf etdirilməsi səbəbindən aldı. Yalnız 2 il sonra 1955-ci ildə Gergis Nomarski differensial təşəbbüs kontrast mikroskopu üçün başqa bir təşəbbüs əsas görüntüləmə texniki nəzəriyyəsini dərc etdi. Müasir biologiya mikroskopu bir hüceyrə içindəki spesifik strukturlar üçün fluoresensiya probların inkişafı sayəsində meydana gəldi. Normal transliminasiyonlu işıq mikroskopunun əksinə fluoresensiya mikroskopunda nümunə obyektiv linzanın içindən dar bir işıq dalğa səthi ilə işıqlandırılır. Bu işıq araşdırılacaq nümunədə fluoroforlarla təsirləşir və daha sonra daha uzun dalğa boyunun işığını yayar. Görüntünü yaradan bu yayılan işıqdır. 20-ci əsrin ortalarından bəri DNT-yə bağlanan DAPI kimyəvi fluoresan ləkələr hüceyrə içindəki müəyyən strukturları nişanlamaq üçün istifadə edilmişdir.
Müasir mikroskoplar təxminən köhnələrlə eyni prinsiplər əsasən istehsal edilir. Eyni insan gözünün iş prinsipi kimi. Cisimləri görmək üçün işıqdan istifadə edirlər. Bu səbəbdən bunlar optik mikroskop adı verilir. Optik mikroskopda işığın xüsusiyyətindən dolayı çox yaxın nöqtələr birləşmiş kimi görülür. İşıq kiçik dalğalar şəklində araşdırılacaq cismə doğru göndərilir. Gələn işıq cisim üzərindəki hər bir nöqtədən hər istiqamətə doğru dalğalar şəklində dağılaraq əks olunur. Mikroskopun keyfiyyəti, böyütmə gücü və ayırma gücü ilə müəyyən olunur. Ayırma gücü mikroskopun ayrı-ayrı gördüyü ən yaxın iki nöqtə arasındakı məsafədir. Mavi işığın dalğa uzunluğu qırmızı işıqdan daha qısadır. Bu səbəblə mavi işıq istifadə edilərsə, ayırma gücü daha çox olar. Bəzi optik mikroskoplarda 18.000 qata qədər böyütmə aparmaq mümkündür. Optik mikroskopda linzalar var. Linzalar keçən işığın yolunu dəyişəcək şəkildə əyri səthlə düzəldilmiş şüşədən vasitələrdir. İşığın yolunu dəyişməsinə işığın sınması deyilir. Lakin cismin daha böyük bir görüntüsünü verirlər. Gördüyümüz şey bu görüntüdür. Ən sadə optik mikroskopda yalnız bir linza var. Bu lupa adlanan vasitədir. Böyütmə gücü çox azdır. Cisimləri müxtəlif şəkildə göstərir. Çünki kənarlarında artıq yayınmalar olur. Alimlər isə qarışıq bir mikroskop istifadə edirlər. Bunlarda isə çox sayda linza mövcuddur. Bir qrup linza işığı daha dar bir sahəyə toplayıb qüvvətləndirmək üçün istifadə edilir. Bunlara kondensator deyilir. Aşağıdan gələn işığı cismin tam üstünə gətirməyi təmin edirlər. İşıq bir neçə dəfə elektrik lampasından gəlir və bir güzgü ilə kondensatora göndərilir. Obyektiv deyilən bir qrup linza isə böyüdücü işini görür. Ən üstdə də görüntünü yenidən böyüdüb müşahidə vəziyyətinə gətirən linza qrupu, yəni durbin var. Bəzən müxtəlif böyütmə gücündən bir neçə dəfə obyektiv ola bilər. Bunlar müxtəlif böyüklükdə görüntülər əldə edilməsini təmin edirlər. Belə xüsusiyyətləri olan bir mikroskop daha bahalı olur. İlk elektron mikroskopu prinsipləri və elektromagnet linza 1931-ci ildə Hans Busch tərəfindən inkişaf etdirilmişdir. Fizik Ernst Ruska və elektrik mühəndisi Max Knoll 1931-ci ildə 400 qat böyütmə qabiliyyətinə malik prototip elektron mikroskopunu birlikdə qurdular. Bu cihaz elektron mikroskopu prinsiplərini sübut edən ilk cihaz oldu. 2 il sonra 1933-cü ildə Ruska optik işıq mikroskopu ilə əldə edilə bilən və keyfiyyəti aşan bir elektron mikroskopu düzəltdi. Bundan başqa Siemens Kurt-Wirke'nin elmi direktoru Ronald Rudenberg 1931-ci ilin may ayında bir elektron mikroskopu üçün patent aldı. Elektron mikroskoplarda işıq əvəzinə bir elektron dəstəsi istifadə edilir. Elektron mikroskoplarda böyütmə gücü bir neçə yüz minə qədər çıxır. Bir elektron mikroskopunda aydın olmayan görüntülər ola bilər. Burada istifadə olunan elektronlarda kiçik dalga qrupları şəklində göndərilirlər. Amma yenə də elektron dalğalarının dalga uzunluğu işığın dalga uzunluğundan 100 dəfə qısadır. Bu səbəbdən elektron mikroskopunu ayırma gücü optik mikroskopun 100 qatıdır. Buna görə elektron mikroskopu ilə bir neçə atom qrupu görülə bilər. Mikroskopdan yaxşı istifadə etmək üçün tam nizamlanmağı öyrənənə qədər məşq etmək lazımdır. Ən yaxşı predmetlər üçün cismi işıq tam olaraq salınmalıdır. Cismin tam yerinə qoyulması da əhəmiyyətlidir. Cisimdən götürülən hissə bir neçə dəfə daha yaxşı görünsün deyə rənglənir. Araşdırılacaq şey cismin incə bir hissəsi və ya bir maya ola bilər. İşığın içindən keçməsi üçün bu nümunə incə olmalıdır. Bir qatı cisim araşdırılarsa, işıq üstündən cisim üzərinə düşüləcək şəkildə nizamlanmalıdır. İşıq cisimdən əks olunaraq mikroskopun lupalarına gedər. Elektron mikroskopda işığı sındırmaq üçün optik mikroskoplardakı linzalardan istifadə edilmir. İşığı qırmaq üçün elektrik və maqnetli sahələrdən istifadə olunur. Elektrik mənfi yüklü kiçik hissəciklərdir. Boşluqda bir doğru xətt üzrə irəliləyirlər. Lakin elektrik və ya maqnet bir sahədən kəsirlərsə, yollarının istiqaməti dəyişir. Elektrikli sahə bir batareya ilə formalaşdırılır. Magnetik sahə isə maqnetlə əldə edilir. Elektron mikroskopunda elektronlar elektron topu deyilən bir vasitədən boşluğa atılır. Qızdırılmış bir metal vasitəsi qızdırılır və elektrik gərginlikləri artırılır. Bu gərginliklər milyonlarla volta qədər yüksələ bilər. Ən kiçik dəyəri də elektronların dalğa boyu qədər olur. Belə olduqda mikroskopun ayırma gücü daha çox ola bilər. Elektronlar qızdırıldıqdan və gərginlikləri artırıldıqdan sonra bir deşikdən içində hava olmayan mikroskop balonuna
göndərilir. Bu boşluq lazımdır. Çünki hava elektronların gediş istiqamətini dəyişdirir. Elektronlar daha sonra bir magnetik linzadan keçirilərək araşdırılacaq cisim üzərinə göndərilirlər. Canlı maddələr elektronlarla öldüyü üçün bu mikroskopla tədqiq edilə bilməz. Araşdırılacaq hissə elektronların içindən keçməsini təmin etmək üçün çox incə olmalıdır. Yüksək gərginlikli elektronlar daha qalın cisimlərdən də keçə bilərlər. Elektronlar cisim içində dağılar və cismin digər tərəfindəki linzalardan keçib bir pərdəyə toqquşarlar. Burada görüntü yaradarlar. Ekranın işləmi forması televiziyada kimidir. Ekrandakı görüntü gözlə izlənə bilər və ya şəkli çəkilə bilər. Günümüzdə istifadə edilən ən güclü mikroskoplar ion mikroskoplarıdır. İon mikroskopu 1958-ci ildə Alman fizik Erwin Müller tərəfindən icad edilmişdir. İon mikroskopları elektron mikroskoplarından daha çox incə məqamları tədqiq edə bilərlər. Daha çox metalları təhlil etmək üçün istifadə edilirlər. Ayrımı gücü o qədər çoxdur ki, metal kristallarının atomlarının düzülüşü aydın görmək mümkündür. Atomlar müəyyən bir nizam formasında düzülürlər. Metallar aşağı temperaturda olsa, mikroskopun böyütməsi 3 milyon qat ola bilər. Alimlər çox müxtəlif tipli mikroskoplardan istifadə edirlər. Elektron və ion mikroskoplarını alimlər istifadə edir. Normal mikroskopları isə hər kəs istifadə edə bilər. Günümüzdə mikroskoplar tibb, biologiya, geologiya, kimya, fizika və arxeologiya sahələrində çox mühüm rol oynayır.